Teşekkür ederim. Əlövsət bəy, həmin agroparklardan danışırıq. Bəli. Azərbaycanda bir su problemi var. Bəli. Əkin sahələrinin su varılması ilə bağlı bu problem və adətən, belə deyək də, hətta Kürə yaxın, Kür sahili kəndlərdə belə əkin sahələrinin su varılması problemləri var. Saatlıdan, İmişildən başlamış Neftçalıya qədər, Kürün Xəzərə tökülən hissəsinə qədər insanlarımız əkin sahələrini su vara bilmirlər. Əvvəllər deyirdilər ki, bunu Alqarx məmurlarının böyük torpaq sahələri var. Həmin torpaq sahələrini aparırlar, suyu ora çəkib verirlər, müsadə kəndlər su tapa bilmirlər. Bundan bərabər də bir içməli su problemi var. Bu, Azərbaycanda Bakı şəhərində və bir səhv etməyəm ki, Gəncə və Sumqayıtı çıxsa, rayon ərazilərində, rayon yerlərində vətəndaşlar demək olar ki, elə çaylardan birbaşa mənzilə gələn sudan istifadə edirlər. Yəni, bu qədər bəsit bir texnologiya, mən bilirəm ki, sizin bununla bağlı bir informasiyanız var. Bunu Azərbaycanda niyə tətbiq etmirlər? Çox böyük vəsait də tələb etmir. İçməli su problemi də var, yəni vətəndaşlar. Həqiqətən. Çox sağ olun. Xüsusilə də mərkəzi Aran rayonlarında bu çox ciddi məsələdir. Razi bəy, çox sağ olun. Bizim o yaralı bir məsələyə toxundunuz. Sovet dövründə, hələ Sovet dövründə belə bir məsələ qoyulmuşdu ki, kimyəvi reagentlərsiz suyun təmizlənməsinə nail olunsun. Kimyəvi dərmanlarsız mən deyim. Böyük qardaşımız İsmail Babayı bu sahədə alim idi, onun elmi işi idi. Deməli, ilk dəfə olaraq suyun təmizlənməsində İsmail Babayev özünün sistemini yaratdı. Sınaq şüşələr, filtrli borular və suyun təmizlənməsində Azərbaycanda, Tovuzda, Ağdağ deyirlər, Aydağ deyirlər yatağında ki, çıxan təbii selitlə suyun təmizlənməsində nail oldu. Nail oldu. Selitin mühüm keyfiyyətlərindən biri o idi ki, o suyu yaxşı, necə deyərlər, təmizləyir, abratna açıskada çikləri yaxşı yuyulur və suda olan radioaktiv birləşmələri tutub saxlayır. Tutub saxlayır. Həmin su təmizləmənin axırıncı stadiyasında reagent istifadə olunmur. Reagent çox baha alınırdı Fransadan, Rusiyadan, digər ölkələrdən. Reagentlə suyu təmizləyirdilər, ancaq yenə suda kimya qalırdı. 1981-ci ildə İsmail Babayevin ixtirası ABŞ dövlətinə patentləşdirildi. Ondan sonra Kanada, Yaponiya, Avstraliya, Almanya, Fransa, Rusiya və dünyanın qabaqda gedən ölkələri hamısı bugünə qədər həmin texnologiyadan istifadə edirlər. Görün, bizdə nə baş verdi? Bizim işbaz aliqarxlar, məmurlar, məmurlar, biraz adam olaraq aliqarx deməyə də heyfi gəlir, o sözə də heyfi gəlir. Aliqarxlar, deməli, bugünkü gündə Cənubi Koreyadan, Hollandiyadan ultrafiltrasiyalı bahalı qiymətə su təmizləyici sistemlər alır və hər 6 aydan bir yenə həmin bahalı qiymətə onların filtrlərini dəyişirlər. Nəyə görə? Orada el arasında belə bir söz gedir, atqat. Atqat. Kör gör, gör gör. Yəni, necə olur Amerika kimi dövlət, Almanya, Fransa, Yaponiya, Çin, Azərbaycan aliminin qurğusundan istifadə edir? Lakin Azərbaycan bu qurğudan istifadə eləmir. Yəni, bir döyür, iki döyür, üç döyür. Bu su məsələsi bəli, Azərbaycan suyu qıtılan ölkələrə siyasına daxildir. Yəni, o patentin sonu, həmin o qurğunun, o elmi kəşfin. Yox, elmi kəşfin. Sonu nə oldu? Sonu, deməli. Azərbaycandan başqa hamı istifadə elədi. O qurğunun, deməli, mən sizə deyim, Amerikaya və Kanadaya patentləşdirəndən sonra, Hindistana patentləşdirəndən sonra qardaşımı verdilər belə bir elmi adda. Yəni, Laureat Premiye Sovet Ministri of SSR. SSR-i Nazirlər Soveti mükafatına layiq gördülər. Layiq gördülər. Deməli, ancaq Azərbaycanda niyə istifadə olunmur? Mən sizə o negativləri söylədim. İşbaz, yəni işbaz hansı mənada? Dırnaq arası işbaz məmurların səyi nəticəsində həmin qurğu Azərbaycanda
fəaliyyət göstərmir. Yeganə qurğu olan Sabirabaddakı bu təmizləyici qurğu, onu da ləğv elədilər, onu da yer üzündən sildilər. Yəni, siz yadınıza gəlir də Azərsunun prezidenti vardır, nə idi? Qorxmaz Hüseynov. Onun o villaların, dəniz qırağındakı bir yox, bir-iki villası, yaxtaları, maxtaları və bunlar nəyin sayəsində? Həmin negativlərin sayəsində ortaya çıxdı. Və bugün təbii ki, Azərbaycan su qıtlığı olan ölkələr siyahısındadır. Ancaq bütün bunlarla yanaşı, burada əvvəlcədən müəyyən necə deyərlər, işlərə nail olmaq olar.